Bir neçə gündür ki, evdən getdiyin. Bu ev eşiyi, həyat mənə daralıb. Gündəlik sulayıb qulluq etdiyin, dibçəkdə əkdiyin güllər saralıb. Özün yox olsan da qalıb izlərin, qapıda, həyətdə, döşəmə üstə. Səni hey axtarır qəmli gözlərim. Fikirdən ürəyim olubdu xəstə. Necə də çətindir tənha yaşamaq. Tənhalıq ac qurd dəydidir içimi. Bu fikri xəyalı olmur daşımaq. Yox bu fikirlərin ölçü, biçimi. Elə bir zindandır bu dörd divarlar. İşıq gün üzünə həsrət qalmışam. Adını çəkməkdən dilim qabarlar, danışıb yorulub fikrə dalmışam. Tənhalıq bənzəyir qorxu, dəhşətə. Tənhalıq xəstəlik, tənhalıq dərddir. Tənhalıq adamı salır vəhşətə, tənhalığa dözən igiddir, mərddir. Hərdən Rövşanə də səni soruşur. Söyləyir, bəs nə vaxt gələcək anam? Gözlərim yaşarır, ürəyim coşur. Gülüşüm, sevincim yox olur tamam. Bir təhər uşağı ovuduram mən. Onu ovutmağa sözlərim çoxdur. Özümsə şam kimi yanıb sönürəm, məni isə ovudan bir kimsə yoxdur. Şeiri yazdıqca mən kövrəlirəm. Arzumdur tənhalıq heç kim görməsin. Gülüm, taleyimdən gileylənirəm. Bir də qapımızı həsrət döyməsin. Bir də qapımızı hicran döyməsin.